Hər kəsə salam, YouTube kanalıma və növbəti vloquma xoş gəlmisiniz qızlar. Bugün səhər tezdən vloqu başlamışam, işə gedirəm qızlar. Düzdür, biraz gecikirəm, amma nə yalan deyim, gecikməyimə baxmayaraq, heç belə tələsmədən, özümü təntitmədən çıxmışam yola. Mehrini bağçaya qoydum, özüm isə avtobusda gedirəm. Bilirsiniz ki, mən şəhər ətrafında yaşayıram, yəni hər gün şəhərə işə gedib gəlirəm. Ona görə biraz məsafə var, hardasa 1 saat 20 dəqiqə falan, yəni evlə işin arasında məsafəm var. Bu ayda yoldaşım məzuniyyətdə olduğu üçün işə özüm gedib özüm gəlmişəm. Yoxsa normalda gündəlik, yəni səhər gedəndə bir yerdə çıxırıq evdən. Vaxt öldürmək üçün də kitab oxuyuram. Hal-hazırda Rəcaizadə Mahmud Əkrəmin Fayton Sevdası adlı bir əsəri var, onu oxuyuram. Bu kitabı mənə iş yoldaşım hədiyyə eləyibdi. Artıq birinci hissəni yekunlaşdırmışam, keçmişəm ikinci hissiyə, yəni ümumilikdə 4 hissədən ibarətdir. Maraqlı əsərdir, oxuyuram, amma tələsmədən oxuyuram. Yəni həmişə çantamda olur, yolda olarkən oxuyuram, biraz avtobusda, biraz metroda. Beləcə vaxtım keçmiş olur. Yəni ümumiyyətlə kitab oxumaq mənim hobbilərimin arasındadır. Artıq vloqlarımı izləyənlər də bilirlər ki, özümə məxsus kitabxanam da var. Kiçik də olsa kitabxanam da var evdə. Nəysə ki, kitab oxuya-oxuya axırı ki, yolu yarıdan çoxunu başa vurdum, gəldim, çıxdım işə. Biz işə kartla girib çıxırıq qızlar, yəni gəldiyimiz saatda girişə kart vururuq, çıxdığımız saatda da çıxışa kart vururuq. Əslində uzun müddət idi işdən çəkiliş etmirdim. Çünki yəni bu mənim işimdir, yəni mənim maraq dairəmdədir. Düşünürəm ki, sizin üçün elə də maraqlı olmaz, sıxıcı gələr. Gəldim, qalxdım kafedraya, əlimi falan yudum. Hava düzdür, belə açıq idi, amma dəhşət soyuq idi, əməli başlı şaxta var idi. Mən də ilk iş olaraq kompüter falan açılana qədər bir stəkan çay süzdüm. Dedim, çayımı içim. Artıq semestrin sonudur, bizim işlərimiz biraz çoxdur, yəni işdə yoruluram həqiqətən. İşlərimiz çoxdur, yekun hesabatların vaxtıdır. Yəni semestrin sonu ilə bağlı bəzi sənədlər var, onları işləyirik. Bugün dərsim də var idi. Dərsimi artıq keçdim. Daha sonra qeydlərimi aparıram jurnalda. Artıq bizdə ənənəvi jurnal yoxdur. Elektron qaydadadır jurnallar. Keçən ildən bu sistemə keçmişik. Dərs bitən kimi qeydlərimi aparıram. Yəni qayıbdır, qiymətdir, hər nə varsa. Onların qeydiyyatını aparıb bu işi də yekunlaşdırıram. Qızlar, mən ümumiyyətlə işdə, belə deyim, 2 vəzifəni icra eləyirəm. Həm laborant, həm də müəllim kimi çalışıram. Yəni həm inzibati işçiyəm, həm də pedaqoji işçiyəm. Bu 2 iş bir yerdə də məni, belə deyim, əslində həm zövq alıram, həm də yormuş olur. Artıq günorta yeməyinin də vaxtı çatdı. Yeməyimi yemişdim, sonda bilinçiki saxlamışdım. Dedim, bunu da çəkiliş eləyim. Yəni ümumi işim, iş günüm, iş saatlarım belə keçir də, yəni. Çox da çəkiliş etmədim, açığı. Başqa işlər də gördüm. Sadəcə olaraq dediyim kimi çox da sıxıcılıq olmasın deyə işdən çox da paylaşım etmək istəmirəm. Naharımı da belə deyim qızlar, özüm gətirirəm, çalışıram ki, əgər yəni yemək uyğundursa aparmağa, özümlə gətirirəm, çalışıram ki, bufetdə yeməyim. Ona görə mümkün qədər evdən aparıram. Artıq günün yekununa gəldim, kompüteri falan söndürdüm. Özüm biraz güzgüyə baxdım, özümə əl gəzdirdim, ətirləndim və indi işdən çıxacam, evə gedirəm. Evdə bugün işim var, mən
keçən vloqda da demişdim ki, kamini düzəldəcəm. Evə gedib kamini düzəldəcəyik bir yerdə. Nəysə gəldim, çıxışı vurdum və yola qoyuldum. Evə gəlib çatan kimi ilk işim paltarları maşına atmaq oldu qızlar. Həftə ərzində hər gündə olmasa gün aşırı paltarları maşına atıram. Yəni gözləmirəm ki, çox yığılsın açığı. Uşaqlara çünki tez-tez paltar ehtiyacı duyuram da, yəni ki, daimi əlimin altında təmiz olmaqları yaxşıdır. Həm də həftə ərzində yuyuram, həftə sonu isə artıq ütlənməsidir filandır, bu işləri görmüş oluram. Buradan da dərəcəsini, sıxmasını ayarladım, türklər deməli, və maşını işə saldım. Daha sonra qızlar sizə bu gülləri göstərim. Keçən vloqda da mən sizə güllərimi göstərmişəm. Bu vloqda isə güllər mənə aid deyil. Amma keçən vloqda sizə demişdim ki, xeyir işimiz var. Yoldaşımın dayısı oğlunun nişanına getmişdilər. Əslində mən bunu nişan kimi bilirdim. Daha sonra belə qərarlaşıblar ki, böyük bir nişan olacaq. Yəni bu üzük aparma üzüyü kimi sayılır. Yəni həri mərasimi olubdu. İnşallah ki, bu yaxınlarda da yəqin ki, böyük nişan olacaq. Deməli, qız evində belə bir adət var. Oğlan tərəfdən gələn xonça tutan xanımlara nəmər verirlər. Nəmər də xırda, yəni hədiyyələr ola bilər. Bu səfər qız evinin seçimi güldən yana olub. Yəni biz tərəfdən, oğlan tərəfdən gedən xanımlara gül hədiyyə eləyiblər. İndi də bilirsiniz ki, bu formada buketlər də moddadır. Belə 7 ədəd, hərəsində 7 ədəd olmaqla qızıl güllər verilmişdi. Çox, necə deyim, yəni bu adəti bilirdim. Biz tərəfdə də var. Mənim də yadımdadır ki, toyumda oğlan tərəfdən gələnlərə yaylıq hədiyyə etmişdik. Belə deyim də, kasinka, yəni qadınlar üçün nəzərdə tutulan yaylıqlar hədiyyə etmişdik xonça tutan xanımlara. Bunlar isə belə deyək, güldən yana seçimlərini eləyiblər. Yəni bu da mənim çox xoşuma gəldi. Gözəl bir jestdir. Gülləri suya qoydum, suya qənd də atdım ki, gec solsunlar. Bunları isə nişandan, nişan deməyim, həridən baldızım mənim üçün gətiribdi. Belə həri şirnisi idi. Daha sonra bir dənə də belə kart idi. Hər deyir boşqabın üstünə qoymuşdular. Yəni bu şirinini də oğlan evə aparmışdı, xonçadaydı. Bir də qız evi bu şəkildə şirniyyatlar, peçenyeləri hazırlatdırmışdı. Dadı falan da çox qəşəng idi, görünüşü də qəşəng idi. Rəng tonlarını da çox gözəl seçibdi. Artıq belə görürəm ki, gəlin həqiqətən də zövqlü xanımdır. İnşallah ki, bu yaxınlarda böyük nişan olanda yaxşı bir vlog çəkib sizinlə nişandan da vlog paylaşacağım. Daha sonra kamini düzəltməmişdən qabaq Uğurun dərslərinə bir göz gəzdirdim. Səhərə Azərbaycan dili dərsi var idi. Yəqin ki, uşaqları rus bölməsində oxuyan valideynlər mənə çox gözəl başa düşər. Azərbaycan dili dərsi biraz bizim uşaqlar üçün, yəni ki, hələ ki tək öhdəsindən gələ bilmir. Biraz hərflərdə səhvlikləri olur hələ də. İnşallah ki, bunlar da bu yaxınlarda aradan qalxar. Biraz belə şeylərə diqqət etmir. Nəysə, dərsimizi də elədik. Artıq uşaqlara dedim, siz oynayın, mən də kamini düzəldim. Deməli, qızlar, kamini düzəldərkən əslində istəyirdim yaxşı bir çəkiliş eləyim. Amma inanın, heç cürə çəkiliş edə bilmədim. Çünki yəni bunlar böyük, belə deyim də, həcmcə böyük bir şeydir, görürsünüz. Yəni bunları sığışdırıb çəkilişini eləyə bilmədim. Eləsəydim ya üzüm də düşməli idi, bilirsiniz ki, üzümü də paylaşmıram. Ona görə ürəyim istədiyim kimi çəkiliş edə bilmədim. Sadəcə olaraq belə parça-parça
üzləməni etdim, yəni aboyu vurdum. Yəqin ki, artıq başa düşdünüz. Yəni 2 dənə əsas sütundur. Altı və üstü üçün nazik bir korobkadan kəsmişdim kardon. Bir də arası üçün belə yarım qövs şəklində forma kəsmişdim. Hamısını da qızlar bir-birinə silikon kley vasitəsilə yapışdırdım. Yapışdırma prosesi də çox çətindir. Mütləq şəkildə kömək lazımdır. Amma mən yəni bunların hamısını tək eləmişəm. Bundan öncəkini də tək öz başıma hazırlamışdım. Bunu da. Amma çox ürəyimcə oldu. Ürəyimə yatdı. Həqiqətən gözəl alındı. Güman edirəm ki, siz də bəyənmisiniz. Keçən il məsəl üçün arxa tərəfinə də belə kardon yapışdırmışdım. O şəkildə istifadə eləyirdim. Kardonu da arxada görürsünüz. Amma bu səfər sadəcə olaraq elə aboyu çəkdim. Yəni bu hissəsi nazik aboydan ibarətdir. Kardonu artıq istifadə etmirəm. Rəngi də xoşuma gəldi. Yəni uzun müddət idi ki, qırmızı rəng yəni aboydan istifadə eləmişdim. Yəni kərpiclərin rəngi qırmızı rəngi idi. Amma bu rəng çox xoşuma gəldi. Keçən vlogda da demişdim ki, aboy axtarmağa çıxmışdıq, tapmamışdıq. Yoldaşım 8-ci kilometr tərəfdən oradan aldı, gətirdi. Növbəti vloglarda artıq evin tam bəzənməsində sizinlə paylaşacağım. Deməli, daha sonra yuxarı qalxdım qızlar. Uşaqların otağında pərdələri dünən əslində yumuşdum. Elə sərdim, burada qurutdum. Paltarları da sərmişdim, onlar da quruyubdu. Bugün də atdığım paltarları sərdim. Daha sonra isə yığdıqlarımı hamısını qatladım. Pərdələri asmaq fikrim yoxdur qızlar. Ümumiyyətlə götürəcəm. Amma hara qoyacağım barədə fikirləşirəm. Hələ ki pərdələr buradadır. Paltar işini də həll etdim. Uşaqları qoydum yatmağa. Özüm isə düşdüm aşağı. Dedim özümə balaca bir çay süfrəsi hazırlayım. Yeni il hava-havasında bu qablardan istifadə eləyərək. Kamini düzəldərkən çox yoruldum. Üzləmək, daha sonra yapışdırmaq, dediyim kimi köməksiz də etdim deyə ümumiyyətlə əziyyət çəkdim. Həm də ki uzun çəkdi. Vaxtımı da almış oldu. Biraz yorulmuşam. Amma həftə içi gördüyünüz qədərilə artıq yəni vloqlarımdan da yəqin ki sizə aydındır. Elə də çox ağır işlərim olmur qızlar. Yəni həftə içi yüngülvari, yəni evin səliqə, səhman işlərini eləyirəm. Daha sonra paltar işlərini rahatlayıram. Təbii ki, əsas nədir? Əsas uğurun dərsləridir. Yəni gün ərzində gördüyüm işlər bundan ibarətdir. Çünki günümün yarıdan çoxunu belə deyim çöldə oluram. Evimdən çox işdə oluram da. Ona görə artıq evə qayıdanda həm yorğun oluram, həm də ki, yəni həftə sonu işlərimi elə qururam ki, həftə içiyə mənim çox da işim qalmır qızlar. Yəni işləməyin ən yaxşı xüsusiyyəti, mən fikirləşirəm budur ki, işlərini daha belə təşkilatı formada yəni qura bilirsən. Türklər bunu yaxşı ifadə edirlər. Deyirlər organizə eləyə bilirsən də, yəni düzüb qoşa bilirsən. Ona görə yəni həftə sonu etdiyim işlərə görə həftə içi elə də çox işim olmur. İndi vacib nələrdirsə təbii ki, onları görürəm ancaq. Özümə şirniyyat qabı düzəltdim. Daha sonra meyvə qabı düzəltdim. Meyvələrimizi də bu arada Astaradan bir qonağımız gəlmişdi. Çox sağ olsun. Onlar gətiriblər. Yəni dərmansız, filansız, öz torpağında yetişən sitrus meyvələridir. Həqiqətən də adam yedikcə dadını hiss eləyir qızlar. Yəni alınanla bunun dadı əməlli başlı, yəni fərqi hiss eləmək olur. Buradan onlara da çox sağ ol deyirəm. Bir günlük qonağımız gəlmişdi. Özümə bir stəkanda çay süzdüm.
Çayımı süzdüm, telefonu da aldım əlimə. Artıq, yəni belə deyim, videonu yekunlaşdırdım. Telefonu da aldım əlimə. Başlayacağım videonu editləməyə.